Ukraynanın baş nazirinin müavini Aleksey Reznikovun rəhbərliyi getdiyi nümayəndə heyət Ağdam səfər edib. Ukraynalı rəsmilər Ağdamda Erməni işğalının nəticələri ilə tanış olub, mina təmizləmə əməliyyatını izləyiblər. Сегодня я вас поздравляю. Вы сегодня находитесь на освобождённой земле. Я Мən bu gün sizi təbrik edirəm. Bu gün azad edilmiş torpaqlardayıq. Mən sizin qonağınızam. İndi burada gördüklərimiz çox dəhşətlidir. Lakin mən tam əminəm ki, növbəti dəfə bu görüş başqa bir fonda, yeni bir ağdamda baş tutacaq. Mənim buna şübhəm yoxdur və əminəm ki, növbəti görüşümüz yeni ağdamda olacaq. Biz Azərbaycana böyük nümayəndə heyəti ilə səfər etmişik. Bu gün nümayəndə heyətinin bütün üzvləri burada deyil. Ukraynanın infrastruktur naziri digər əraziyə gedib, infrastrukturun bərpası ilə bağlı təcrübəni bölüşür və kömək etməyə hazır olduğumuzu bildirir. Bu faydalı ola bilər. Eyni zamanda Azərbaycanın infrastrukturunun bərpası sahəsində təcrübəsini öyrənir. Stanovleniye infrastrukturu Baş nazirin müavini Ukraynanın Azərbaycanı dəstəklədiyinə və bundan sonra da dəstəkləyəcəyini deyib.